Ermənistanın Gümrü şəhərində partlayış baş verib. Bu barədə Şirak əyalətinin prokurorluğu məlumat yayıb. Məlumata görə hadisə şəhərdəki həyətlərdən birində baş verib. Nəticədə 2 nəfər həlak olub. Əyalətin prokuroru Qurgen Qriqoryan bildirib ki, hadisə yerinə polis əməkdaşları cəlb edilib. Onun sözlərinə görə həlak olanlar gənc cütlükdür. İlkin məlumata görə ölən kişi hərbiçidir. Hal-hazırda istintaq tədbirləri həyata keçirilir. Prokurorluqdan bildirilib.